Təhsil Nazirliyinin təşkilatçılığı ilə valideyn himayəsindən məhrum olan uşaqlar üçün 2 nömrəli internat məktəbində Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibəti ilə bayram şənliyi keçirilib. Onlar ata-ana qayğısından məhrum olsalar da dövlətin himayəsi altındadırlar. Hər birinin də öz arzusu, istəyi, gələcəyə ümidi var. Kimi həkim olmaq istəyir, kimi müəllim, kimi jurnalist, kimi də hərbçi. İnternat məktəbində 210 nəfər uşağın yaşaması və təhsil alması üçün hər cür şərait yaradılıb. Onların təlim tərbiyəsi ilə 36 pedaqoq məşğul olur. Həmişə olduğu kimi bu ildə məktəbdə Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibəti ilə bayram şənliyi keçirildi. Şənlikdə şagirdlər nəfəsli musiqi alətləri orkestrinin müşayiəti ilə Azərbaycan mahnısını ifa etdilər. Səhnəyə Şaxta baba və qar qızın gəlişi isə uşaqları daha da sevindirdi. Qaldar qoşunun özüdür ki, baba haradasın? Hər il olduğu kimi yeni il, Novruz bayramı, bütün bizim tədbirlərimiz bax belə keçirilir. Uşaqları sevindirmək üçün çalışırıq ki, əlimizdən gələni əsirgəməyiz. Sonda internat məktəbi şagirdlərinin ifasında ədəbi bədəyi kompozisiya milli və dünya rəqsləri təqdim oldu. Mehriban Əsədova, Fərhad Quliyev, Kəzim Quliyev, Mədəniyyət xəbərləri.